Dərmandır, dərman. İş başındasan yenə. Nə düzəldəsən güldən? Gül suyu. Dedi və qonşu Elçin dayının çəkmələrini də götürüb yollandıq gül bağına. Gülləri isə səhər tezdən gün vurmamış yığmaq lazımdır ki, çiçəklərdə efir yağı miqdarı daha çox olsun. Təbii gül suyunun faydalarını say bitməz. Həm mətbəxdə, həm də kosmetik məhsulların tərkibində istifadə olunur. Üz dərisini təravətləndirir, saçı yumuşaq və parlaq edir, mədə, bağırsaq, ürək xəstələri üçün də faydalıdır. Ətirlərin tərkibində də olur. Qoxusunu görsəniz, bəh. Allahın neməti. Hangi var haqqarı? Küllü. Erkək Fatma olduğuma görə uşaqlıqdan evdə nə sınsa mənim boynuma qalırdı. Bu da yenə sübutu. Güldanımız da hazır olduğuna görə gedək baxaq görə yığdığımız güllərdən nələr hazırlayacağıq. İlk öncə mürəbbə üçün bu cür qayçı vasitəsilə ləçəklərin acı hissələrini çıxardırıq. Sonra yuyub limon duzunu, suyunu və pesoğunu töküb qoyuruq qaynamağa. Daha sonra isə gül suyunu hazırlamaq üçün ləçəkləri yuyuruq. Onun da limon duzunu, 2-3 qaşıq pesoğunu və qaynar suyunu əlavə edib bir gün isti yerə saxlayıb süzürük. Qısa bir məlumatı da nəzərinizə çatdırmaq istəyirəm ki, Sovet dövründə Zaqatala efir yağı zavodu ilə Azərbaycanın əsas mərkəzlərindən biri olub. Deməli, bu ənənə bizə o vaxtdan qalıb. Zaqataladan başqa hansı bölgələrdə güldən bu cür istifadə edirlər, yorumlarda mənimlə bölüşə bilərsiniz.